Motor 2 videosu hər kəs salamlayıram. Bu günləri Cars Motor 2-də təzə maşın alacağıq. Gördüyünüz kimi F1-imizin rəngini dəyişmişəm. Biraz pulu var idi. Apartman alandan sonra azaltmışam biraz. Sonra rəngi zad dəyişmişəm. Biraz əl gəzdirmişəm də buna. İkinci şəhərdən almağı fikirləşirəm. Deyəsən bax bu qarajdan alacağam. Görüm maşın bu qarajdadısa buradan alaq. Qoy görüm. Görüm ikisindən birində. Hansını alım? Amma burada var. Amma can bunu işarətləyək. Buradan alacağıq maşınımızı. Belə eləyə getdik. Görək nə ilə gələk. Oy, oy uçdu yenə. 90, Allah 95 metr. Oy. Oy. Oy, vəhşi canavar səni. Oba, Mini Cooper bax, Allah ki, təkər qaldırır. Bu nə yaxşı açdı la. Oy. Videoda nələr gördük ya, nələrə şahid olduq qaqa. Yəni inanmadığımız, küçümsədiyimiz maşına belə ki, təkər qaldırır Allah. Bir dənə içdən sonra o uçurur ya maşın üstündən bu. Ya maşın gəlsə bura uçurdur əməlli başlı. Valla uçurdur əməlli başlı maşını. Yəni maşın gəlib çıxsaydı qabağımıza. Yoxdur lan maşın bura. 88 ilə keçdi. Oba, qəşəng. 1 kilometr qalıb. 900 metr. Bura benzin yerdə. Hansı benzinimiz var. Nə arxaya benzin? Benzin düşdü yadımıza. Getdik. 0.5. Dünyada ən qəşəng bəxt bizdə var. Həqiqətən deyirəm. Dünyada ən qəşəng bəxt bizdə var. Dənə gedək çataq gəlirik. Bəli dostlar, gəlib artıq çıxa bildik bura. Bayaq hirsli getmişdi. Bütün hər yerə girdik, çıxdıq. Axırda indi gəldik qaraj. Bura bunun qapısı hardadır? Qarajımızın qapısı. Allah xala çəkil o tərəfə qaqa. Hara getsən sən? A benzin də az ya maşınımızın. Deyək ki, burada təxminənizi yorum yazın görək nə alacaq burada. Onsuz da şeydə yazmışam başlıqda. O, çox güclü maşınlar var amma. Salam, salam qaqa, nətərsən? Yaxşısan, mən təzə maşın alacağam. Ey. Hansını məsləhət görsən? Səncə hansını alım? Hə, sağa alım, sola alım, hansını alım? Gəlsən səni alım. Alım səni. Hə, bu sir sifətinə bax. Get bir ağappaq ol gəl. Bütün Afrikaçılara oxşursan. Görürsünüz ki, bunu alacağıq. 480 minədir. 210 sürətli, 2235 ağırlıqlı 3 dənə də şey var, vitesi var 3 dənə də. Gəl bir dənə kapotunu açaq. O bax kapotunda şey var o. O ortada yazan yekə motordur. Əsas içi deyəcəm, bir dənə içinə baxaq. Oo. Güzgü istəyirsən görsənir və içəridən oturan çöl görsənir. Sürət neçə o? 180, 200 o. Qəşəngdir amma bunun rayona getmək olar ha. Boğbatdır. Hə monitora bax, içi sən çox zor da. İçindəki balaca detaylar belə zor da yəni. Yəni düşə bilsən həfsə. İndi keçək arxaya. Arxa qapını aça bilsən. Ya burada şey olmalıdır. Lexus'larda ya Toyota Land Cruiser'da şey olur. Monitor. Çox üstü açılır amma. Həqiqətən nə qədər olacaq həfsə belə. İndi gəl bunu açaq. Balaca benzin yerimiz. Bagaj həqiqətən çox genişdir, böyük bir yerdir. Gəlin siz vaxt keçmədən maşınımızı alaq. Görək nə olur. Maşınımız gəldi. Dördləri yandırır. Görürsünüz kimi belə işıqlar çıxırmış. Nömrə bu arada dəyişir. Alanda, əvvəl alanda player yazdırdı. İndi Car Sim 2 yazılır. İçinə baxım ya, oba. Həqiqətən içini çox bəyəndim ya bunu. Burada gördüyünüz kimi şey görsənir. Məsələn sağa vurdum, orada sağ görsənir. Sola vururam, sol görsənir. Yəni şey açaq güzgü şüşəni. Gördüyünüz kimi dediyim kimi orada şeydə güzgü görsənir arxa. Belə bir dənə hız test eləyək. Sür qaqam, sür. Bura bir dənə buradan trafiki azaldaq bir dənə. Deyəsən şey apartmanımıza getdi bir dənə baxım. Olmasa bir dənə deyəsən apartman almışam. Apartman necə? Ben burada arabalar. Hələ deyəm də bura gəlib. Ford Gelant'dı. Maşın adını tam da əmin deyiləm, bilmirəm. Forddur, Nissan-da olmalıdır təxminlərimə görə. Drifti də yoxdur maşının. Şey, maşınları azaltdıq və niyə yoxdur? Burada var maşınlar getdim. Neyse getdik biz. 122, 130, 140-a çatır. Maksimum mənə 200 göstərmişdi. Maksimum 210, 220 zat göstərmişdi. Amma polis var, düşüb aşağı. Oy, az qalıb düşmüşdü. Az qalsın düşmüşdü. Baxın bu da sizə. Dostlar, bu da sizə 2 təkər. Alın. Bu da sizə 2 təkər. Yəni şəkil çəkək. Palit eləmə. Yəni şəkil çəkdi, palit eləmə. Bax, qəşəng 2 təkər qaldırdıq. Babat 2 təkər qaldırdıq. 120, 120 dala burada sürəti. Polis var. Polis gəlib tutamaz onsuz biz. 90-da tutur ha. Həqiqə şeydə aşağıdadır ya. Tuta bilmir. Qırmızı işıq yansa belə gəlib tutamayacaq. Ayda burada niyə belə şeylər var? Görüm hansı tərəfə gedə bilərik. Ben buradan düppəz. Oyun avçısı düppəz gedirdi. İndi biz belə isə düppəz baxanda onu sağa dönməliyik. Sağa dönüb düz getməliyik lan buradan. Hələ sağa dönməli. Saxla da bu tormoz tutmur. Tormoz tutmur həqiqətən. İkinci şəhərdə ev almaq istəyirəm. Yəni pullu evlərdən, bəlkə qarajda aldım, amma pullu evlərdən almaq istəyirəm. Onsuz almaq olur da yəni. Məsləhətlərinizi yoruma yazarsınız. Görək. Oradan gidiyor bu. Arxada qaldı. Ey, qaqa göstər də qaqa. Xəritə o qədər balacadır ki, burada göstərən çox balaca göstərir. İndi ha tərəfə gedək, belə gedək də yəqin. Yəqin ki, belə gedərik də. Sür, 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 sür. Hələ 140 dolu. Çox yavaş. Nə yapayım qaqa? Çox yavaşsa getdi. Maşına belə-belə yerindən oynayır. O, arxadan şeylər çıxdı ya, arxa şeylər var, işıqlar. Tormoz eləyəndə. 175 dənə tormoz sürəti. Babat. Babat içimizə qoydular ha. Babat qoydular içimizə. Maşın həm içinə həm görkəminə görə almışam. Sürətinə görə yox, amma sürətinə görə babat qoydular bizə. Həqiqətən deyim, qoydular bizə. Orada nə var? Ala, yumru ada, ada dolu o. Ay da saxla da qaqa, sənə tormozu var. Rüçstoy bassam yəni saxlamır. Ada, ada burada, hə? Burada yumru ada var. Nə də o? Qaqa, bura haradır? Helikopter pistidir bura. Bu nədir qaqa? A, drift eləmək üçün yerdən, hə. Nə? I am sorry. Mənə bağışla. Bu nədir o? A, deyə burada nəsə yazıb. Gəl bir dənə baxaq. OC nə yazılıb? OC sponsor. Hə, Oppanı Games'in sponsorudur. I am sorry. O gəmidən maşına dağa çıxmağı denəyək. Yüzü keçsə, yüzü keçməklə çıxar. Da, oy, oy. Ay, test, ay, dat. Yəni 28 metr uçduq ola. Yəni yüzü keçməklə bir də çıxaq dağdan. Bir dənə dağa çıxaq. Gəl bir dənə dağa çıxaq. 100-dən çox çıxaq, 100-dən çox sürətlə. Getdik. Amma buradan çıxacaq. Himalaya dağına oxşadı. Yəni tullanmasa. Ya 100 ilə çıxaq, yoxsa 100-dən çox. 107 ilə çıxdıq. Babat çıxır ha, babat çıxır həqiqətən. Buraya qədər babat çıxdı. Problem yaşamadan qəşəng çıxdı bura sakitcə. Şimdi bura çıxar. 39, 40 ilə çıxdıq. Paşdı 40 ilə. Aha, çıxır, çıxır. Allah çıxır. Oha. Saxla, rüçnoy bas. Ay, saxla, düşmə. Hayır be. Allah'a şükür. İçdən gəmidən girək. Allah. Hara çıxır qaqa biz? 17. 12, 11, 19, 0, 0, 0, 0. Qasa, ay da, tara getdik. Rüçnoy basmışam qaqa, gedir arxaya. Bu nədir qaqa? Neyse, qaldıq burada. İşığa bax, vay, canavar deyəm maşın həqiqətən. Yəni, maşın canavarın canavarıdır. Qaqa, ver arxaya. Yəni, həm xarici görkəm, həm də belə içinə görə. İçi də həqiqətən çox zordur. Saxla, saxla, bir snoydan saxla. Ha, ver, onu da ver qabağa. Ha, gəl burada saxlayaq. Pəncərəni bağlı. İnşallah düşəndə aşağı şey olmaz, problem olmaz. Bunu motorunu hardan söndürüm? Motorunu hardan söndürürlər? Motoru söndürmə yoxdur, hə desəm orada. Amma düşmək var. Maşın aşağı getməz aşağı. Titrəyir o maşın. O hə, titrəyir maşın. Məncə eləmirsən. Təkərə baxın. Təkər 100% sərgir ya arxaya gəlmək istəyir. Titrəyir. Neyse, gələn videoda görüşək. Videomuza bəyəni atmayı unutmayın. Bir də Gələn videolarda hansı evi, maşını, qaraj zadı almamı istəyirsinizsə yazmağı unutmayın. Gələn videolarda görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.